Naxoxun qala gecəsindən görüntülər OTV-də. Baş rollarını Fərdə Xudaverdiyə və Elmətin Cəfərovun paylaşdığı Naxox filminin qala gecəsi baş tutdu. Qeyd edək ki, Naxox filminin quruluşçu rejissoru Samir Mirzəzadə, ssenari müəllifləri isə Ənvər Abbasov, Samir Ağayev, Elnur Hüseynov və Fərdə Amindir. Təqdimatda Xoxan filminin davamı olan Naxoxun aktyor və yaradıcı heyəti bir araya gələrək mətbuat nümayəndələrinin suallarını cavablandırdılar. Hər şey göz önündədir. İnşallah birincidən daha gülməli eləməyə çalışmışıq. İnşallah ki, yaxşı olar. Gözləntilərimiz yalnız tamaşaçılara xoş, mənalı, zövqlü gülüş bəxş eləmək, filmlərimizdən bizim tamaşaçılarda olan marağı biraz da artırmaq. Nəinki, iki günə çəkib həll eləmək olmaz. Bu işlər biraz vaxt istəyir. Fərqini siz görəcəksiniz də. Fərqi, məncə, bilirsiniz, bu keçilmiş yoldur. Məncə, bu daha mükəmməl olacaq. Birincidən daha mükəmməl olacaq. Çünki o birinci pillə idi, baxı da ikinci, üçüncü pillə idi. Fərqi mənasındadır. Mənası deyir, ölüdən yox, diridən qorxur. Dirinin də əməlləri, bilirsiniz, saysız, hesabsız dirinin əməlləri var. Xoxandan biraz fərqlidir, biraz. Əslində bu ad daha belə deyim, hadisələr daha qorxuludur, amma komediya üzərindən gedir. İnşallah uğurlu olar, siz bəyənərsiniz, jurnalistlər, tamaşaçılarımız bəyənər. Mən filmi çox tərifləmək istəmirəm. Əgər yaxşıdırsa siz tərifləyin inşallah. Fərq əslində bunu da demək istəmirəm. Siz baxanda görəsiniz. Çünki biraz qorxunun bəzi qrafik elementlərindən istifadə eləmişik. Yox, deyirəm, deməyim. Baxarsınız. Çox belə sözlər. Belə sözlər söz. Onu indən desəm, şəxsən sizin üçün maraq öləcək. Amma həqiqətən çox maraqlı sözlər var. Bilə-bilə heç nə eləmək olmasın, orada işləndə biləcəksin. Ən maraqlı sözlərdən biri. Ha, Azərbaycan aktör deyil, aktörlə hər yerdə aktör də, qurban olum sizə. Elə nə qədər özümüzə maraq göstərsək, o qədər yaxşıdır. Mən ümumiyyətlə əleyhinəm, bir müddət heç olmasa xarici filmləri, türk, rus, onları saxlamaq lazımdır kinoteatrlardakı. Ancaq özümüz, öz rəqabətimizi bilək, tamaşaçı seçimini eləsin, ələkdən keçək. Olmur belə. Bu gəlir, oradan türk gəlir, oradan rus gəlir. Bir müddət məncə saxlasalar daha inkişafa böyük bir töhfə vermiş olarlar inşallah. Aktyorlar filmlərinin bölgələrimizdə imza günlərində olacağı haqqında məlumatı da media ilə bölüşdülər. İnşallah ayın ikisində Gəncədə qala deyiləm orada, imza günü olacaq. Axşamın xeyir. Təqdimat gecəsində axın edən məşhurlar aktyorlar arzularını OTV magazinlə bölüşdülər. Allah Elmətinlə Fərdən razı olsun. Bileti mənə satmadılar, hədiyə verdilər. Gəlib baxıram filmlərinə. Birinci filmləri Xoxan uğurlu oldu. İkinci Naxox bilirəm ki, ondan da uğurlu olacaq inşallah. Səsləri, soraqları inşallah Hollywooddan gəlsin. Mən sizə təşəkkür edirəm. Niyə? Çünki siz gəlib bütün qalaları falan, bütün tədbirlərimizi işıqlandırırsınız. Mənim də çox tədbirlərimdə olduq. O ki, qaldı bu film haqqında. Film haqqında Fərdəyə də, Elmətinə də uğurlar. Bu film çox uğurlu olacaq. Çünki niyə? Birincisi əla alınmışdı. İkisi də potensialı çox güclü yumor aktyorlarımızdır. İnşallah bu da uğurlu tuturlu olacaq və ən əsası kassadan babat pul gələcək. Filmin yaradıcı heyətinə ən yaxşı arzum ola bilər ki, çoxlu baxış sayı olsun. Yəni baxış sayı rekord vursun. Bu ən böyük arzu olardı məncə onlar üçün. Ən böyük onların da təbii ki arzularıdır. Uğurlar arzulayıram. Peşəkarlar bir araya toplaşıb hər birinizə uğurlar. Əminəm ki həm qorxacaq, həm güləcəyik. Arzum təbii ki ilk növbədə əgər bu kassaya çıxardılırsa, deməli ən bol kassa arzu edirəm. O ki qaldı Elmədinə Fərdənə populyar olmağı, bundan sonra da daha sevimli olmağı arzu etmək yox, bu artıq bunların həyat tərzidir. Sevilirlər. Mən bilirəm, əminəm ki, maraqlı bir film olacaq. Çünki yazarlarını da tanıyıram, oyuncularını da tanıyıram, rejissorlarını da tanıyıram. Çox maraqlı bir film olacaq, əminəm. Daha bunu dəvət edirəm. Ümumiyyətlə, hələ filmə baxmamışıq, bir 10-15 dəqiqə başlayacaq izləməyə. Hər halda ki, uğurlu olacaq. Çünki bu kollektivin işi heç zaman uğursuz olmayıbdır. Həmin də böyük əziyyət sərf olunan yerdə hər zaman uğur addımdır insanla bərabər. Uğurlar. Teaserından gördüm ki, çox maraqlı gülməli məqamlar var. Sevdiyim insanların rol aldığı bir film məncə mükəmməl olacaq. Fərdanın tərəf müqabilliyi bir-birinə çox həddindən artıq tutulur. O qədər zövq almışam ki, danışa bilmirəm. Allahdan ən böyük arzum odur ki, mən
O alqışlarsız yaşaya bilmərəm yəni. Bu bir xəstəlikdir, bu bir sənətdə olan sevgidir. Çox istəyirəm bu sənəti. İnşallah ki, əvvəl pul qazanmayan vaxtlarda da işləyirdik. İndi əlimiz azdan çoxdan pul dəyir. Ta bizi burdan ancaq gələk ev olmaqdır, nazadını prezervlə çıxarsınlar. Sonunda biz aktyorlara əlsəyə gətdikləri ekran işinə bolluca izləyicilər arzuluyuruq. Buraya, mənim yanım, sən gəl. Sən rəsmi müharibə elan etsənə bizə.